Hemen döyüş 9'u günorta saatlerinde baş verip Ermeniler gafil hücuma geçip tankların ve texnikaların vasitasıyla uşaqlar döyüşçülerimiz ilgiliyle döyüşüb. Bir sıra döyüşçüler döyüşə mövqelerini tərk edib çıxa biliblər. Komandirinin adı səhv edəmirəmsə Ramaldı. Onun dediği məlumata görə o bir neçə yaralını döyüşçünü özü ilə götürüb geri çəkilə bilib. Ancaq mənim oğlum Əsədli Əsəd və bir neçə onun döyüş yoldaşı yaralı halda səngərdə qalıb və onlardan ondan sonra onlardan heç bir məlumat yoxdur, ala bilmirəm. Əskər Əsədov Əsəd girdiyi son 9 noyabr döyüşündən sonra itkin düşüb. Atası Mahir bəyin Əsədin komandirinə istinadən verdiyi məlumata görə o yaralı şəkildə bir neçə döyüşçü yoldaşı ilə döyüş meydanında qalıblar. Əskər atası oğlunun axtarışı ilə dövlət qurumlarının operativ işləmədiyi qənaətindədir. O, telefon nömrəsini də qeyd edərək, oğlu Əsəddən xəbər verə biləcək adamlara müraciət ünvanlayıb. Salam əziz və hörmətli internet televiziyası izləyiciləri. İnternet televiziyası kanalı vasitəsilə istifadə edib, üzümü sizə tutub, bəzi şeyləri, məlumatları sizlə bölüşdürmək istəyirəm. Mənim adım Əsədov Mahir Malikoğludur. Oğlum Əsədli Əsəd Mahiroğlu 2-ci Qarabağ müharibəsində iştirak edib, ayın 9-u noyabr tarixində son döyüşü Xocavənd rayonunun atsız yüksəklik deyilən bir mövqeyində baş tutub. Həmən döyüş 9-u hərbiçi yoldaşlarının, hansı ki o döyüşdən yaralı vəziyyətdə çıxıblar, komandirlərinin hansı ki bir hissəsi Azərbaycanın ayrı-ayrı xəstəxanalarında hal-hazırda müalicə edilir. Onların verdiyi məlumata görə həmən döyüş 9-u günorta saatlarında baş verib, ermənilər qəfil hücuma keçib tankların və texnikaların vasitəsilə uşaqlar döyüşçülərimiz ilgiliyilə döyüşüb. Bir sıra döyüşçülər döyüşə mövqelərini tərk edib çıxa biliblər. Komandirinin adı səhv edəmirəmsə Ramaldı. Onun dediyi məlumata görə o bir neçə yaralını döyüşçünü özü ilə götürüb geri çəkilə bilib. Ancaq mənim oğlum Əsədli Əsəd və bir neçə onun döyüş yoldaşı yaralı halda səngərdə qalıb və ondan sonra onlardan heç bir məlumat yoxdur, ala bilmirəm. Məlumuz olduğu kimi də həmən günün 9-unun gecəsi, yəni saat 12:00-dan saziş bağlanılıb və döyüş dayanılıb. Onu da demək istəyərdim ki, oğlum Əsədli Əsəd döyüşə könüllü şəkildə gedib, onun məqsədi, niyyəti vətənin torpağını işğalçılardan azad etmək olub. O döyüşü Şəmkirin həmlə dəstəsindən başlayıb, Xocavəndin bir sıra yerlərində davam etdirib, həmən hərbi hissənin o nəzdində olan o həmlə dəstəsi, yəni onların hərbi hissəsinin nömrəsi,
Mən demək istəmirəm, bizə məlumdur. O döyüşdüyü yüksəkliyin hərbi adı bizə məlumdur. Döyüşün baş vermə anı, onun vaxtı, onun yeri bizə məlumdur. Ancaq bugün ayın 16-sı noyabr, hansı ki bir həftədə onun üstündən keçib, mən uşağımdan məlumat ala bilmirəm. Məlumat bütün dövlət orqanlarına, bütün lazımı təşkilatlara, yəni mənim bildiyim Müdafiə Nazirliyi, Müdafiə Nazirliyinin şəxsiyyət idarəsi, sonra hərbi qospitallara, qaynar xəttlərə, ictimai təşkilatlara müraciət eləmişəm bu vaxta qədər. Heç bir mənə normal bir məlumat verməyiblər. Çox vaxt o başdan soğudu deyirlər, elə bir şey. Yəni, bir-iki gün əməlim həll eləyəcək, hər şey yaxşı olacaq. Siz inşallah şad xəbər alacaqsınız. Yəni, mən başa düşə bilmirəm. Yəni, hörmətli tamaşaçılar, yəni mən bu məlumatları, deyildiyim sözləri bir neçə mənbədən hamısını dəqiqləşdirmişəm. İndi mən internet televiziyası vasitəsilə yenə deyirəm, siz tamaşaçılara kimin imkanı, gücü varsa, kimin oğlum haqqında nəsə məlumat vermək imkanı bir vətənpərvər insan kimi varsa, xahiş edirəm. Mən telefon nömrəmi deyirəm, 055-737-4017. 055-737-4017. Bu nömrəyə müraciət eləsinlər və internet televiziyasının verdiyi mənə imkandan istifadə edib bütün aidiyyatlı qurumlardan tələb edirəm. Oğlumun tezliklə tapılıb mənə verilməsini təmin eləsinlər. Onlar buna borcludurlar, onların borcudur. Mən bir valideyn kimi mənim haqqımdır ki, onlardan tələb eləməyə. Mən açığı bu qədər də bizim dövlət qurumlarının insan taleyinə, əskər taleyinə, qəhrəman taleyinə, döyüşçü taleyinə bu qədər laqeyd yanaşmaqlarına heç cür inana bilmirəm. Təşkilatlar bir-birinin verdikləri məlumatları inkar edirlər. Biri o birinin üstünə atırlar, süründürməçilik edirlər. Mən oğlumun taleyi məni çox düşündürür, çox narahatam, yoldaşım da, ailəm də. Onu da sizə deyim ki, biz bu orqanlarda olanda mənim kimi yüzlərlə insanın eyni ilə, eyni vəziyyətlə uyğun üzləşdiyini görürdüm. Düzdür, orada oturan məmurlar bacardığı qədər imkanları daxilində bizə kömək eləmək istəyirdilər. Ancaq onlar bu köməyi, deyəsən, onlar iqtidarında döyürdülər. Bunun yuxarıda oturan rəhbər, o generallar mı deyim, o böyük məmurlar mı deyim, onlar bu işlərdə maraqlı olmalıdırlar. Onlar bu işləri təşkil eləməlidirlər. Əskər taleyinə bir yana qalmamalıdırlar. Dövlət qurumları beynəlxalq təşkilatlara müraciət eləməlidirlər ki, qırmızı xaça, sülməramlılara, qızımızı Aypara cəmiyyətinə, bunları onlar özləri gözəl bilirlər. Sağ olun, hörmətli tamaşaçılar, hörmətli internet izləyiciləri.